Salamlar, vaxtınız xeyir olsun əziz dostlar. Bugün 21 fevral 2024-cü il tarixdə Bərdə rayon Divanlı kəndində Divanlı marketin açılışında ağamız Seyid Rıza öz xeyir duasını verərək həmin marketin açılışına başladı. Və Divanlı aqsaqqalımız, Divanlının ən gözəl, ən sevdiyimiz insan şəxs sahib müəllimində öz xeyir duası ilə həmin marketin açılışı başladı. Allah xeyir versin, uğurlu olsun. Hər kəsə can sağlığı arzulayıram. Allah sağla. Çok xeyirli, uğurlu olsun Allah'ın xatirəsində. Onsuz ki, rayonumuzun ən gözəl güzgüsü, mərkəzi buradır, divanıdır. Allah bu divanın cəmatını var eləsin, rayonumuzu var eləsin. Allah Teala xeyirli uğurlu eləsin inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. Bu məqamlarımızı biz şəhidlərimizə borçluyuq. Allah şəhidlərimizə rəhmət eləsin. Allah çox-çox xeyirli uğurlu eləsin. Qazilərimizi canı sağ olsun. Qazilərimizi qorusun. Allah ordumuzu qorusun. Öz Allahlı xatirəsi. Əsgərlərimizi xətərdən baladan hiss eləsin. Günləri onlara biz borçluyuq. Büyükü tədbirimizdə ki, bu açılışımızda çox-çox xeyirli uğurlu olsun. Nə qədər olsa bir o qədər yaxşıdır, bir o qədər uğurludur. Allah çox-çox xeyirli uğurlu eləsin. Çox sağ ol. Allah sağ ol. Allah köməyin olsun. Gülür olsun ki, bunlar da belə möhtəşəm işlər görəsiniz. Çox sağ ol. Allah sizi var eləsin. Allah əsk olma. Hörmətli cəmaatımız, divanlı xalqı, Moskva kolxozu, Bərdə rayonun ən öndə gedən kətlərindən, sovetliyindən biri buradır, Gülollar sovetliyidir. Allah hamısını canı sağ eləsin rəhbərçilərimizin. Rayonun bütün mədəniyyəti, yol mədəniyyəti, süfrə mədəniyyəti buradan keçir. Ona görə də gəlin bugünkü günümüzü, Azərin bugünkü bu açılışını alqışlayaqın. Allah çox-çox xeyir versin deyin. Allah Teala divanlıda həməşə belə xeyir işlər elə. Allah çox xeyir versin. Şərri olsun. Şərri olsun. Bugündən belə hər bir kəs gəlib buradan nisiyə yox, ancaq nağd ala bilər. Nisiyə söhbəti, dəftər yoxdur. Yox elə də orada çörür. Sən mənim canım, sevgili canım, gözlərə heyranım, bax mənə canım. Gözəlim sən mənim, həm yarın həm mənim, həyatımda məhəlim, sevməni ceylanım. Ürəyim, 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 ürəyim,